İnsan təpədən dırnağa sevgidən ibarətdir. Yəni da əslində ibarət olmalıdır sevgidən. Çünki əskik olan hər damla sevgi həyatın üçün bir təhlükədir. Çünki bütün duyğular öz başlanğıcı ilə sevgidən alınır. Sevgidən gələrək e, bu dünyaya biz boymamış gedirik, belədir qayda. Son günlərdə bir film izlədim, Azərbaycan filmlərindən biri, Yə, çox sevdim. Sonuncu seriya mənə bir Afrika atalar sözünü xatırlatdı. Deyir ki, şəhəri tərəfindən sevilməyən uşaq gün gələr o sevgini hiss etmək üçün o şəhəri yandırar. Yəsar ruhlu bir puzzle kimi düşün, müxtəlif hissələrdən ibarətdir. Bu hissələr də sevgi də əslində ana sevgisi, ata sevgisi, dost sevgisi, nənə, baba vəsail müxtəlif hissələrdən ibarətdir və tamamlanmayan Ə, hər bir sevgi hissəciyi ə, sənin ruhunda bir ə, çətinliklər, bir problemlər yaradır. Amma ümumi pazla baxanda əslində sırf sənin özünə sevgindir. Yəni tamamlanması sadəcə və sadəcə sənin özünə sevgindən asılıdır. Özünü özünə olan sevgidən məhrum qoyma. Əsas o sevgidir. Çünki digər sevgilər sənin həyatında puzlun müxtəlif hissələri kimidirsə, özünün özünə sevgin az tamamıydı, tamamıdır. Yani ruhunun tamamı.